9 fevral Azərbaycanda keçirilən parlament seçkilərini yaxından izlədim. Seçkilər çox ədalətli, obyektiv seçicilərin iradəsi əsasında keçirildi. Artıq qaliblər var. Azərbaycan Prezidenti İlham Əliyevin rəhbərliyi etdiyi Yeni Azərbaycan Partiyası seçkilərin qalibidir. Bu qələbə münasibətilə Prezident İlham Əliyevi və Azərbaycan xalqını təbrik edirəm. Bunu parlament seçkilərinin nəticələri ilə bağlı keçirdiyi mətbuat konfransında Slovakiya-Azərbaycan Dostluq Qrupunun rəhbəri Peter Maček deyib. Onun sözlərinə görə 10-cu dəfədir ki, Azərbaycanda olur. Azərbaycan çox inkişaf edib, sosial-iqtisadi cəhətdən tərəqqiyə malikdir. Bu uğurlarına və nailiyyətlərinə görə Azərbaycan xalqına yeni uğurlar arzulayıram. Maček onu da bildirib ki, seçki məntəqələrində seçicilərin azad və sərbəst şəkildə səs vermələri üçün hər cür şərait yaradılıb. Web kameraların quraşdırılması müşahidəçilərə səs verməni yaxından izləmələri üçün gözəl imkanlar yaradılması deməkdir. Mirqəmər Mənsimova, Aydın Vəlili, Səs TV.